göy gürültüsü ve şimşəkdən ibarət səma ilə yer arasındakı elektrik boşalmasıdır. Şimşək bir buludun bazası ilə yer arasında, iki bulud arasında və ya bir bulud içində elektrik boşalarkən yaranan qırıq xətt formasındakı müvəqqəti işıqdır. Havada olan su buxarı kondensasiya etdikdə və ya qalxan hava axını kondensasiya etmiş həmin damcıların içərisindən sürətlə kestikdə onları parçalayır, müsbət və mənfi yonları ayırır. Həmin ionlar buludun müxtəlif sahəsinə yığıldıqda qüvvətli elektrik sahələri əmələ gəlir. Bir buludun müsbət və ya mənfi qütbü ilə digər buludun mənfi və ya müsbət qütbü və ya yer arasında gərginlik müəyyən həddə çatanda havada deşilmə baş verir. Bu zaman buludda olan mənfi yüklər yerə, yerdə olan müsbət yüklər isə buluda tərəf axmağa başlayır. Sürətli axın zamanı güclü parıltılı şimşək görünür və gurultu səsi eşidilir. Gürültü havanın sürətli genişlənməsi və partlayışı nəticəsində baş verir. Boşalmada cərəyanın şiddəti 5000 amper ola bilir. İldırımın ışığı parlaq və göz qamaşdıran olur. Əyri xətlərlə bir neçə kilometr gedir. Çoxlu qollara bölünür ki, bu da şimşək adlanır. Planetimizdə hər dəqiqə 500-dən çox ildırım çaxır. İldırım çaxarkən radio, televizor, kompüter, mobil telefonlardan istifadə etmək doğru deyil. Şimşəyin bir dəfə çaxması zamanı Amerika Birləşmiş Ştatlarındakı elektrik stansiyalarından daha çox elektrik hasil edilir. Şimşək çaxması atmosferdəki elektrik boşanması nəticəsində leysan yağışda yaranan parlaq ışıqdır. Bəs bu parlaq ışıq nə zaman meydana gəlir? Şimşək atmosferin iki müxtəlif nöqtəsində, yəni həm buludla yer, həm də iki bulud arasında çıxa bilər. Həmçinin tək bulud daxilində elektrik gərginliyinin artması nəticəsində də şimşək çaxması müşahidə olunur. İldırım ən az iki şimşək çaxmasına bərabərdir. İlk elektrik boşalması zamanı buluddan yerə mənfi yük ötürülür. O qədər də parlaq olmayan bu çaxma zamanı şimşəyin əsas xəttindən ətrafa yayıldığını görə bilərik. Bu ilk çaxma zamanı ildırımın düşəcəyi nöqtədən mənfi yük və yerdən buluda doğru müsbət yük ötürən bir axın əmələ gəlir. Bu hadisə yerdən 50 metr yüksəklikdə baş verir. İki şimşəyin toqquşduğu yerdə buludla yer arasında qısa qapanma yaranır və nəticədə buluda tərəf axan çox parlaq elektrik cərəyanı yaranır. Bu elektrik axını zamanı buludla yer arasındakı potensial fərqi bir neçə milyon voltdan daha çox olur. Şimşək çaxanda əmələ gələn temperatur 29000 selsiyə yaxın olur. Lakin dəmir əritmək üçün böyük sobalarda 1400-1500 selsiyə temperaturdan istifadə olunur. Başqa nümunəyə baxsaq, günəşin səthindəki temperatur 5000 selsiyə yaxındır. Yəni, ildırımın temperaturu günəşin səthindəki temperaturdan təxminən 6 dəfə çoxdur. Həmçinin çaxma zamanı 10 milyon dənə 100 wattlıq lampanın yaydığı işıqdan daha çox işıq ətrafa yayılır. Allah Quranda şimşəyin bu möcüzəvi parıltısına belə diqqət çəkir. Buludların şimşəyinin parıltısı az qalır ki, gözləri kör etsin. Nur sürəsi 43. İldırım yerə çox sürətlə, saatda 96000 km sürətlə düşür. Şimşək toqquşma nöqtəsinə və yer səthinə 20 millisaniyədə çatır və geriyə, yəni buluda 70 mikrosaniyədə qayıdır. Beləliklə, şimşək cəmi yarım saniyə davam edir. Yaranan göy gürültüsünün səbəbi isə şimşəyin ətrafdakı temperaturun birdən-bir artmasıdır. Nəticədə hava səsdən daha sürətlə yayılmağa başlayır. Amma bir neçə metr sonra güclü səs dalğası normal səs dalğasına çevrilir. Daha sonra səs dalğaları ətrafdakı mühitə uyğunlaşır. Məhz bir-birinin ardınca baş verən və çox böyük partlayış səsi şəklində üzə çıxan göy gürültüsünün səbəbi də budur. Şimşək çaxmasının bütün xüsusiyyətlərinə nəzər salsaq, bu hadisənin möcüzəvi şəkildə baş verdiyini başa düşərik. Çünki gözlə görülməyən müsbət və mənfi yüklü zərrəciklərin hesabına yaranan belə güclü göy gürültüsü şimşək çaxmasının şüurlu olaraq yaradıldığını göstərir. Həmçinin bitkilər üçün faydalı olan azot molekulunun əmələ gəlməsi şimşək çaxmasının müəyyən bir hikmətlə yaradıldığını da sübut edir. Allah şimşək çaxmasına Quranda xüsusi olaraq diqqət çəkmişdir. Quranda Rəd surəsinin mənası göy gürültüsü deməkdir. Rəbbimiz bir ayədə həm qorxu, həm də ümid vermək üçün ildırımı insanlara göstərdiyini bildirmişdir. Həqiqətən də şimşəyin çaxması yağışların yağacağını işarə edir.
Yağışlar isə ya əkinləri bollu bərəkətli edir, ya da sel, daşqın, torpaq sürüşməsi kimi fəlakətlərə səbəb olur. Allah Rum surəsində belə bildirmişdir. Həm qorxu, həm də ümid vermək üçün ildırımı sizə göstərməsi, göydən su indirib, yeri ölümündən sonra onunla diriltməsi də onun dəlillərindəndir. Həqiqətən də başa düşən insanlar üçün ibrətamiz dəlillər vardır. Rum surəsi 24. Şimşəyin çaxmasında bizlər üçün bir çox hikmətlər var. Bəlkə də bir çox insanın heç ətraflı düşünmədiyi, insanı ürpədən və ümid duyğuları hiss etdirən göy gürültüsü Allah qorxusunun artmasına səbəb olur. Allahın diləməsi ilə müəyyən bir məqsədlər üçün yaranan bu hadisələr ətrafında düşünməli və şükür etməliyik. Gecə leysan yağışda səma birdən-birə işıqlanır və bir müddət sonra şiddətli səs-küy eşidilir. Bəs bu qədər işıq verən ehtişamlı şimşəklərin necə meydana gəldiyini bilirdinizmi? Və ya nə qədər işıq yaydıqlarını, ya da neçə dərəcə selsi temperatur yaydıqlarını, yarım saniyədə əmələ gələn bu ehtişam. Orta hesabla şimşəyin çaxması 3 aydan daha çox davam edərsə, 100 wattlıq bir lampanı yandıra bilər. Bir şimşəyin çaxmasının yerlə təmas nöqtəsində temperatur 25.000 sels olur. Sürəti isə saniyədə 150.000 kilometrdir. Şimşəyin orta qalınlığı 2.5-5 cm-dir. Şimşək yer üzünü örtən bitki örtüyünün həyatını davam etdirə bilməsi üçün əhəmiyyətli olan ozon molekullarını yaradır. Orta hesabla şimşək çaxması 500 min amperlik elektrik gücü yaradır. Bir qaynaqçı poladı qaynaqla birləşdirmək üçün 250-400 amper cərəyan istifadə edir. Şimşək saniyədə 150 min kilometr, yəni demək olar ki, yarı ışıq sürəti ilə hərəkət edir. Səsdən 100 min dəfə sürətlidir. Hörmətli izləyicilər, videoların davamlı olmağını istəyirsinizsə, sadəcə olaraq kanala abunə olub, videoları bəyənib izləməyiniz kifayətdir. Öncədən təşəkkürlər.